Verməyirsən bizə aman, qəzəbliyik sənə yaman. Başımızda sən duman, sinəmizdə ocaq çatan, lənət sənə ara qatan. Giribsən ki aramıza, duz səfirsən yaramıza, şuluq saldın sıramıza, tutur bizi şərin xatan, lənət sənə ara qatan. Mövcudluğun, varlığın şər, olmuşsan bir quduz bəşər, murdar qarının ağam deşər, sıxır səni boğaz xaltan, lənət sənə ara qatan. Çox yüngüldür çəkin sənin, şumlanacaq ləkin sənin, qazılacaq kökün sənin, öz şərində özü batan, lənət sənə ara qatan. Silinərsən yer üzündən, əsər qalmaz yol izindən, xoylu soruş laf yüzündən, qoruna söyəcək çatan, lənət sənə ara qatan.